Efirde Telegraf.com'un 15.00'a olan haber buraxılışıdır. Günün bu saata olan mühüm haberlerini təqdim edirik. Azərbaycanda 16-18 yaşlıların vaksinasiyasına başlanılır. Mirzoyan Azərbaycana qarşı təxribatçı çıxış etdi. Nə üçün bu il 700 bal toplayan abituriyent yoxdur? Putinə xəbərdarlıq edildi. NATO İranı ittiham etdi. Azərbaycanda istisna hallarda 16-18 yaşlı yeniyetmələrə COVID-19 xəstəliyi əleyhinə Pfizer peyvəndi vurulacaq. Telegraf.com xəbər verir ki, cari epidemioloji vəziyyəti Avropa Dərman Agentliyi, Amerika Ərzaq və Dərman Administrasiyasının yeniyetmələrə Pfizer peyvəndinin vurulmasına rəsmi icazələrini nəzərə alaraq Səhiyyə Nazirliyinin Elmi Tibbi Şurası və Təbibin Elmi Komitəsi qərar qəbul edib. Qərara əsasən, ölkədə istisna hallarda 16-18 yaşlı yeniyetmələrə COVID-19 xəstəliyi əleyhinə Pfizer peyvəndi vurulacaq. Bunun üçün vaksinasiyanın səbəbini göstərməklə valideynlərdən birinin yazılı müraciəti və hər iki valideynin yazılı razılığı tələb ediləcək. 16-18 yaşlı yeniyetmələrin vaksinasiyası mərkəzləşdirilmiş şəkildə Bakı Sağlamlıq Mərkəzində aparılacaq. Sözü gedən şəxslər Randevu İtskovas saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürməlidir. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, İngiltərə Xarici İşlər Nazirliyinin Avropa və Amerika məsələləri üzrə dövlət naziri Wendy Mortona zəng edib. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Həm söhbətlər regional təhlükəsizlik və sabitliklə bağlı bir çox məsələləri müzakirə ediblər. Mirzoyan bildirib ki, regionda davamlı sülh yalnız ATƏT-in Minsk qrupu həmsədrlərinin vasitəçiliyi ilə tanınmış prinsiplər əsasında hər tərəfli həll yolu ilə əldə oluna bilər. Wendy Morton, erməni nazirin Azərbaycana qarşı digər təxribatçı açıqlamalarına onun istədiyi cavabı verməyib. İngilis nazir Mirzoyana qısa cavab verib. Böyük Britaniyanın Minsk qrupu həmsədrlərinin səylərini dəstəklədiyini bildirib. Bu il qəbul imtahanında abituriyentlərin 700 bal nəticə göstərə bilməməsi kurikulum sistemi ilə əlaqəli deyil. Bunu təhsil üzrə ekspert Elçin Əfəndi deyib. O hesab edir ki, əsas problem dərslərin distant formada keçirilməsidir. Stat. Şagirdlər, xüsusilə də 11-ci siniflər ənənəvi qaydada təhsildən yararlana bilmədilər. Buna görə də bu il qəbul nəticələrində heç kim 700 bal toplaya bilmədi. Burada yalnız pandemiyanı əsas səbəb kimi götürə bilərik. Bu ilki abituriyentləri ötən ilkilərlə müqayisə etsək, yüksək bal toplayanların sayı həddən artıq çoxdur. Statın sonu. Rusiya Prezidenti Vladimir Putinin Kuril Adaları üçün təklif etdiyi xüsusi vergi rejimi iki ölkənin qanunlarını pozmamalıdır. Bunu Yaponiya Xarici İşlər Naziri deyib. Sülh müqaviləsinin imzalanması üçün əlverişli şərait yaratmaq məqsədi ilə Rusiya ilə konstruktiv dialoqa davam etmək istərdik. Nazir bildirib, Rusiya Prezidenti ötən həftə Kuril Adalarındakı sahibkarların 10 il müddətinə mənfəət, əmlak, torpaq vergisindən azad ediləcəyini və siğorta haqlarının azaldacağını açıqlayıb. O, sahibkarlar gömrük xüsusi imtiyazlarının da veriləcəyini bildirib. Bunun ayrıca bölgədə olan xarici şirkətlərə də şamil ediləcəyi qeyd edilib. İkinci Dünya Müharibəsindən sonra SSR və Yaponiya arasında sülh müqaviləsi imzalanmayıb. Tokyo 1855-ci ildə Ticarət və Sərhədlər müqaviləsinə əsaslanaraq Naşir, Çikotan, İturub və Xabomay adalarına iddia edir. Moskvanın mövqeyi budur ki, sözü gedən adalar müharibə nəticəsində SSR-nin tərkibinə qatılıb və Rusiyanın həmin ərazilər üzərindəki suverenliyi mübahisəsizdir. NATO Hərbi İttifaqı İranı ittiham edib. İranla bağlı ittihamı NATO baş katibi Jens Stoltenberg Kopenhagen'də keçirilən silahlanmaya nəzarət, tərk silah, kütləvi qırğın silahlarının yayılmaması mövzusunda ittifaqın 17-ci illik konfransında səsləndirib. NATO baş katibi Stoltenberg bildirib ki, İran nüvə ballistik arsenalını qurmağa çalışır.